Salam mənim əzizlərim, Eman mətbəxinə xoş gəlmişsiniz və mən siz üçün bugün klasik Napoleon tortu hazırlayacağım. Klasik Napoleon tortu deyəndə biz nəyi nəzərdə tuturuq? Biri var qat-qat xəmir, biri də var bugünkü xəmirin bir növü və siz bugün görəcəksiniz onu necə hazırlanır. Xəmir üçün bizə lazım olan ərzaqlar. 750 gram yağ, 5 yumurtanın sarısı, üzüm sirkəsi, limon duzu, duz, vanil. Xəmir üçün lazım olan su artıq məndə soyuducudadır. Biz bu xəmir üçün bizə lazım olan su soyuq olmalıdır. Başlayırıq ən əvvəl unla yağın hazırlama prosesini göstərməyə. Onun üçün mən nə edirəm? Buzxanadan çıxan yağı mən una batıra-batıra keçirdirəm çorkadan. Bu şərtidir ki, bu xəmirdə yağ da soyuq olmalıdır, su da. Yağı çorkadan keçirdikcə və bu yağın belə dənəvərlərini mən unla qarışdırıram. Və vurğuladığım kimi mənə lazımdır ki, yağın dənəcikləri bu cürünə qalsınlar. Və mən bura vanili əlavə edirəm. Bu cürünə qarışdırıram. Və davam edirəm yağı körqədən keçirtməyə. Onda bizim tortumuz daha da gözəl ətirli olacaq. Yağ, un hazırdır. Suyumu gətirdim soyuducudan. Qabın içinə 5 yumurtanın sarısını əlavə edirəm. Əlavə eləyirəm limon duzu. Əlavə eləyirəm bir çay qaşığı duz. 3 xoriyə qaşığı üzüm sirkəsi. Və baxın görün, soyuducuda olan soyuq su. 1 stakan yarım. Bu suyu hamısını əlavə eləyirəm. Bax bura. Mən əvvəl hamısını qarışdırıram belə. Və xəmiri başlayıram bu cürünə üst-üstə yığmağa. Belə. Yəni, mən bu xəmiri bu cür yoğurmuram. Bu yağlı ovuntunu bax bu cürünə üst-üstə yığıram. Və bu olacaq bizim tortumuzun qatları. Təbii ki, biraz səbir lazımdır. Nəticə çox gözəl olacaq. Və bu proses davam edir.
Bakın görün, xəmirim artıq tam hazırdır. Və mən bir dəfə də bu xəmiri, bax bu cürünə yayıram. Və mən başlayıram xəmiri bir dəfə də qatlamağa. Və vurğuladığım kimi hər qatladıqca bu bizim qatlardır. Artıq xəmir hazırdır. Mən xəmiri götürürəm burdan. Qoyuram bunun üstünə. Bu cürünə 4 bucaq forması verirəm. Və burada hətta balaca yağ hissələri görsənir. Və bu yağ hissələr sobada bişəndə, deməli, əridikcə bizim kurjun içində başlanacaq qatlar əmələ gəlməyə. Və mən bunu bu cürünə bağlayıram. Və bu xəmir bir gecə qalacaq soyuducuda. Buzxanada yox, soyuducuda. Xəmir bir gecə qaldı soyuducuda və mən indi bu xəmiri nə edəcəm? Böləcəm 8 kündəyə. Xəmiri qoyuram tərəzinin üstünə və alınan çəkini mən indi kalkulyatorla böləcəm 8 hissəyə. Baxın görün, yağın dənəcikləri hamısı xəmirin üstündədir. Və yenə vurğuluyuram, buzxana yox. Yəni soyuducuya. Kündələri 8 eyni bərabər hissəyə mən böldüm və mən təzdən bu kündələri qoyuram soyuducuya. Yəni mən bir-bir yayıb bişirdikcə, obri kündələr qalır soyuducuya. Niyə? Bizə lazımdır ki, xəmirin tərkibindəki yağlar əriməsin. Kündəni yaydım. Mən deməli yoxluyuram. Mənim kurclarım olacaq 30 santı. Mən bu qədər artıq eləyirəm. Niyə? Çünki bu kurcların bir xüsusiyyəti var. Sobada bişəndə yığılırlar. Və kurcu aparıram sobaya. Sobam 150 dərəcədir. Konveksiyayla işləyir. Və gözləyək ki, bizim kurcumuz hazır olsun. Artıq kurc hazırdır. Kurcu bu cür yoxluyuruq, qaldırırıq, əyəm yuxar əyilmirsə, bax, quruyubdur. Deməli, bu kurc hazırdır.
tortumuzun dairesi olacak 30. Çembere hemen ölçünü vermişim. Böyle. Demeli kesirim. Bu bizde tortun qıraqlarına gidecek. Artık korucun biri hazırdır. Geldi bura. Ve ben bir defa de çemberle böyle yokluyorum. Bu korucuları pişirende kağıza ihtiyaç yoktu. Unlamak ihtiyaç yoktu. Ona göre ki bizim xəmirimiz yağlıdır. Ve növbəti korucumuz gitti sobaya. Korucular hamısı hazır. Bu axırıncı koruc. Korucun yüngüllüyünə baxın. Korucuların qatlarına baxın. Və mütləq püf nöqtə odur ki, mənim əzizlərim, deməli, klasik Napolyon korucuları tez tələsməyin, yüksək dərəcədə pişirməyin, bunlar mütləq qurulmalıdır. Mənim əzizlərim, keçirik kremin hazırlama prosesinə. Mən bura əlavə eləyirəm 2 stakan süd. Stakan şeker, 2 paçka vanil, 4 xoriyə qaşığı un, 1 yaxşı qarışdırıram. Ve kazan altını yandıracağım şimdi. Karıştıra karıştır kremi hazır edeceğim. Onu da vurgulayım ki bu benim en sevimli kremimdir. Plambir kremidir. Tortumuz 30 santı olduğuna göre zavarlı horanı mən 2 porsiya edirəm. Ama tortun dairesi 28 olanda 1 stakan südün zavarlıyı kifayet edir. Artık hora kaynadı. 1-2 dakika belə bırakıram kaynasın. Ve bu isti məhulun içine, yani horanın içine mən bir banka qatılaşdırılmış süd əlavə edirəm. Mən bunu niyə edirəm? Bizim horamız soyanda artık deməli nə qartmaq bağlamayacaq, nə də bərk olmayacaq. Mən bunu yaxşı-yaxşı qarışdırıram. Ve bırakırım soyumağa. Yanı bu kütle soyanda da bak bu görkemde de kalır. Demeli krem için nezere alınan məhlul soyub hazırdır. Yağım otaq temperaturda bakın görün bak bu cür olmalıdır yumuşak. Sizin krem için nəzərə alınan yağ soyuq olsa, əks halda siz kremi hazırlayanda kreminiz çürüyə bilər. Və mən neynirəm? Mən əvvəl başlayıram yağı çalmağa. Mən bugün krem için 750 gram kərə yağı götürmüşəm. Yağı boşaldıram qaba, harada ki krem hazırlanacaq. Thank you.
Və yağ ağırana qədər mən yağı çalacağım. Və bu cür ağarmış, çalınmış yağın içinə mən başlayıram bu deməli kütlədən hissə-hissə bura əlavə eləməyə, yağın içinə. Və onu vurğulayım ki, mən klasik Napolyon tortunda kremi çox yumuşaq eləmirəm. Onu görə elə eləyirəm ki, tortu kəsəndə Napolyon tortumuzun deməli qıçaları xırçıldasın, ovulsun, tökülsün. Və mən davam eləyirəm bunu hissə-hissə əlavə eləməyə. Niyə mən bir dəfəmə tökmürəm yağın içinə? Bu ehtiyatdır. Kremimiz çürüməsin, amma çürüməyəcək. Və davam eləyirəm çalmağa. Deməli, məhlulun qalanın hamısını mən bura əlavə edirəm. Və hazır kremin görünüşü. Nə çürümüb, nə heç nə. Çox gözəl, yumuşaq. Ağappaq bir kremdir. Hətta bir krem azmaz qaymaqlı kremə oxşayır. Alınan kremi mən, bizdə 8 qojdur. Alınan kremi də mən 8 eyni bərabər hissəyə böləcəm. Mən kremi də niyə 8 hissəyə bölürəm? Bizim qojların arasında krem eyni bərabər olsun. Və mən başlayıram tortu yığmağa. Bunu onun üçün eləyirəm ki, birinci korjumuz tam yapışsın. Ki mən işləyəndə mənə mani olmasın. Ora bura qaçmasın. Və vurğuladığım kimi, mən kremi də 8 hissəyə böləndə, baxın görün, krem aşırı deyil. Yəni, bu tortu yemək yəni bizi vırmayacaq. Bir məqam. İkinci korjumuzu qoyanda elə qoyun ki, korjun alt hissəsi qalsın yuxarıda. Onu nə üçün eləyirik? Kremi yaxanda rahat yaxılsın. Baxın, görün, maniçli törətmir.
Məməzlərim, korular hamısı yığıldı. Və bir dənə püf nöqtəni sizə göstərirəm. Mən belə ya asta xudmanı bunu və belə presləyirəm. Yavaşa, çox bərk yox. Bunu mən nə üçün eləyirəm? Onda deməli tortun üstü olur hamar və düz. Deməli, çalışın, axırıncı korjun üstünə kreminiz biraz artıq qalsın. Mən əvvəldən vurguladığım kimi 8 hissəyə bölürük. Çalışın, bura biraz çox qalsın. Niyə? Ona görə ki, biz indi tortun qıraqlarını da doldurmalıyıq. Üstündə və təsəvvür edin ki, bu boyda tortda krem aşırı olmur. Tortu yiyəndə tortun kremi, tort özü adamı vurmur. Və sizin tortunuz gözəl xırçıldayacaq. Əks halda kreminiz yumuşaq olsa, tortunuz palçıq kimi olacaq. Və mən şpatil köməyi ilə tortun qıraqların və bu cürünə düzəliş verirəm ki, Napoleon tortu çox səliqəli görsənsin. Klasik Napoleon tortu çox dadlı olur. Qat-qat xəmirdən hazırlanan tortdan çox fərqlidir. Hazırlasaz, dadını görsəz, artıq həmişə bu reseptlə istifadə edəcəksiniz. Mənim əzlərim, mənim klasik Napoleon tortum artıq hazırdır. Siz bu gözəlliyə baxın. Dairəsi 30, hündürlüyü 10 santi olan klasik Napoleon tortu. Buyurun, Elmira Qədirov kanalına, YouTube kanalına daxil olun. Resept, hazırlama prosesinə baxın.
ve bu cürne güzelliği sizde yaradın, aile üzlerinizi sevindirin. Nuş olsun benim ezlerim.